Gəlin evə gəldi, amma oturmur. Ucarda da bu adət var ki, gəlin oturmur, qaynanasına nəmər istəyir. Siz də ona düz ayaq deyirlər, hə? Düz ayaq. Düz ayaq. Bəlkə əyri ayaq. Ay ana, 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 ana. Gəlin hələ oturmur. Evin ilk toyudur, gəlini qəşək razı salmalısınız da ana. Salaq da, biz ilk düzəyə qalmışam onun üçün, Allah qoysa. İndi taxacaq, o da qayğın gün məndən razı qalır. Əmi sarvadı. Nə verirsiniz? Bir dənə gözəl üzücük, qaynımın oğlu üçün. Bibisi bəyim. Bəli. Siz də dayısın yoldaşı. Siz üzüyü gətirmişsiniz. Hə, dayısı arvadı. Sizdə də üzüyüdür. Hə, siz nəyisi olsun? Hə, bibisin qızıyam, mən bibisin gəlmi. Heç kəs qalmadı ki. Hə, razı qaldın, gəlin. Hə, bunu da siz gətirmişsiniz. Hə, bibisiyəm, Allah mübarək. Gəlmə gətirmişsiniz. Hə, xoş gəlmişsiniz. Həmişə bir hədiyə gətir. Bunun içində nə var, ha, bibi? Nə bilim, Allah verənlər. Siz hazırlamsınız bunu, yoxsa xəbəriniz yoxdur. Yox. Xəbəriniz yoxdur. Niyə? Hə, Allah xoşbəxt eləsin. Qardaşımın gözü aydın olsun. Belə gözü dolusu görsün. Otuzdurmuşsunuz oradakı hamısının şirinini. Hansı? Mənim nəvələrim. İndi birinci ona verməlidir. Mənim nəvələrim. Sən də hərəsinə bir-bir ver, bəstəridir. Çay hazırlamışsınız. Adətən biz bunu görmüşük, hər alanda şirin çay verirlər. Sizdə mə oğlan toyunda? Bu da oğlan toyunda da olur, həmişə olur. Bugünkü axşam da olacaq, bəy oturanda da olur. Bu indi bəylə gəlin özü içirir. İçməlidirlər. Nə demək istəyirsiniz onunla? Allah xoşbəxt eləsin. Nə deyə bilərsiniz? Bunu istəyəcəksiniz. Bunu da gəlsin. Bunu istəyəcəksiniz. Nə bilim, verərlər, verməzlər yenə də. Allah içinizdə. Bəli, bəli. Bunu içməlisiniz, adətdəndir ki, siz bu şirin çayı içməlisiniz ki, bir-birinizlə şirin şəkər olasınız. İçin. Qonaqlar hamısı gəldi, yeməklər də qutardı. Yeməklər də hamısı qutardı. Qazanaşdı elədi. Gəlmişsiniz, sağ olun. Mart qazanaşdı almışıq. Min bərəkət. Allah bərəkət versin. İçinə versiniz. İki nəvər, yoldaşımdan, qaynım. İkiniz bir yerdə işləyir. Yoldaşımdan ikimiz işləyir. Bu sizin buğlamanızdır. Bəli. Obri bölgələrdən fərqlənir buğlamanız. Dadına baxdığına biləcək. Onda mənə bir dənə qəşən çörək verin. Əvvəlcə onun suyuna baxın. Çörək gətirin, çörək gətirin. Gözlən xanım, nə qəşən. Elə budur. Vəldi. Bax, bəri hamısı. 1, 2, 3, 4, bu da 5. 6. 5. 6 buğlamadır, hə? Yağlı yeri. Nuşuz. Nuşuz. Ay, müəllim, usta, əla deyə. Əla günün olsun, xanım. Bunun kimi bişiribsiniz, yoxsa siz? İkimiz. Ən hünər işi görən odur. Əti siz doğrayarsınız, yerdə qalanı xanım bişirər. Bəli. Əvvəldən pul almışsınız? Ha, niyə almırıq ki? Nə qədər aldınız? Hardasa bir 500 dollar. Yox, əşi. Hə. Dolların bağlaşan qiyməti. Hə, böyük qardaşıyam. Nə, kimi? Bəyin əmsidir. Amma bu kəndin bütün xeyir işlərinin yeməklərini siz pişirirsiniz. Ya, pişirib eləmirik. Özümüzə pişiririk. Ancaq özünüzə. Özümüzə. Bir arada pul qazanın da, belə gedin pişirin. Yox, getmirik. Əziyyətli işdir. Özə bildilər artıq 500 dollara giyirsiniz. Ona görə heç kəs çağırmaz. Heç kimdə çağırmasın. Çağırmayacaq. Amma bu əladır. Əla günü olsun. Əlinizə sağlıq. Elə budur da buğlama, vəssalam. Kabablar o yüzden. Toyda ancak buğlama ve kabab verilir ha. Konakları
Birinci buğlama ilə verirlər doysunlar. Axırda da kebab verirlər ki, az-az yesinlər. Bəli. Çox, çox mübarək. Allah xoşbəxt eləsin. Siz də xoş gəlmisiniz. Həmişə toylar çəkəsiniz. Hə, inşallah. Adınız nədir? Elxan. Elxan usta, bu kəndin bütün kebablarını siz bişirərsiniz. Demək olar ki, bəli. Müəllim 500 dollar alır. Siz nə qədər aldınız? Mən pul almıram, qohumumdur, havaya gəlmişəm. O da elə qohumudur, qardaşıdır müəllim. Havaya gəlmişik, biz pul almayacağıq. Bu qazanç ilə nədir? Bu qazanç ilə sonra. Əla, bunu şişlə pişirəcəm. Əladır, bunu mən ara qoyum, birazdan yiyəcəm. Bu mənimdir. Kartof kebabınız da pişib. Bu məclisin öz dağı var, hər ürəklə minazı var. Bu da əladır, lüləyimə bax pişirəcəm. İsti-isti, qaynar-qaynar geçsin, ona görə elə şişdən çəkib mağara verəcək ki, qoy isti olsun. Mən çağırarsın. Tamam, baş üstə. Gəlib onu da yiyərik, dadına baxaraq. Baş üstə. Siz qız tərəfsiz, hə? Sizi əla yerdə otuzdurlar, narazılıq eləməyin. Narazılıq eləməyin, əla yerdə oturmuşsunuz. Güllü çiçəkli, böcəkli yerdə, yaşıllıqda, çəmənlikdə. Siz gəlini biblərsiz. Bu gün arzulasın, bu toy günü mübarək. Bu bayaqki qız evinə xonçalardır. Bəli, burdan qızlar evinə gedən xonçalardır, pal-paltar gəldi. Bəli, yarı gəlib elə yarı gəlmişdi. Yox, yoxlamamışam. Hər zaman 5 dənəsi gəlmişdi. 5 nə xonçalar gəlməyib, bilərsiniz. Ola bilər, bilmirəm vallahi. Başım biraz çox qarışıqdı. Bəli, bunlar. Bunlardı. Bir de meyvəli gəlmədi. İçəridəkilərdir, bəli, hamısı. Bu meyvələr də gəlmədi. Bəli, gəlmədi. Razısınız? Razıyam. Allah köməkləri olsun. Yo, belə maşallah yaxşı ceyiz veriblər, ana. Yax, bəs öz ceyizləriniz nə var? Öz ceyizlərimizi hamısını yığmışıq aşağı evə, hələ ev yarı hissəsi düzəlib, yarı hissəsi hələ bir əsiydi deyə. Remont gedəcək toydan sonra. İnşallah. Əcəb sərin. Yo, qəşəkdir. İnşallah, yaxşı sərinlik olur. Bunlar da hamısı gəlinimdir. Sandıq verirlər sizdə? Sandıq verirlər, amma sandıq nəsə yoxdur indi. Sizin sandıq hanım? Bizim mənim sandığım, mən də sandıq gətməmişəm deyəsən, gəlin deməyə oxşayır, sandıq gətməyibdir. Bu kənddə əvvəldən yaşayırsınız da? Ucarın Çiyini kəndindən bura gəlin köçmüşəm. Çiyini kəndi? Bəli, Ucarın Çiyini kəndindən bura gəlin. Gəraybəli, gəlin. Çiyini kənd buradan uzaqdır? Biraz var. Harusə bir 10-15 kilometr var. Var. Bənətər oldu Çiyini kəndlə, Gəraybəli kəndlə. Bu yoldaşım orada qoşu oğlanla dost idilər, sıx dost. Oraya gəlib gedəndə görmüşdü. Belə onunla da bir-birimizi gördük, bəyəndik. Belə. Toy elədilər, yoxsa qarşıdır? Bəli, toy. Aşıq Əhliman bizim toyumuzda çıxış elibdir. Bəli, oxuyubdur. Müğənniliyi o elibdir. Əməlli başlı böyük. Neçə gün oldu toy? Toy olubdur. 2 gün. Burada da paşdik. Dünənlərimdə. Siz ikinci gün gəldiniz evə? İkinci günü, bəli, mən bura gəlin gəlmişəm, iladəti ilə. Bəli. İndi də dünənlərimdə burada. Elə bir, bax, indi gördüyüz. Nam da çox. Dünən burada adam vardı. İndi nə qədər qonaq gəlir? İndi hardasa bir 400 nəfər, 450 nəfər çağırmışıq. Demək, Azərbaycanın bütün bölgəsindən burada adam, o bölgə qonaqlarımız var. Tanışlar idi, yoxsa qohumlardı, hərə bir tərəfə köçdü? Qohumlar, yox, kənar adam çağırmamışıq, hamısı qohumdur. Öz tərəfimiz İnşallah yaxşı pul yığarlar. Öz tərəfimiz də yaxşı qohum əqrəbəliyi, bunlar tərəfdə çox qohum əqrəbəlidir. Bu tortu kim bişirib belə? Bu tort bizə gəlib Ucarın Qazıyan kəndindən pay gəlib. Pay gəlib. Bəli. Biz sonra hey yolda günəş vurub biraz əyilir. Bu xonçada gəlinin demək ayaqqabısı. Ayaqqabıdır. Bu kim hazırlayır? Bunların hamısını özüm hazırlamışam. Özünüz almışsınız. Hamısını. Burada nə var? Hamısını özümüz almışıq. Burada nədir? Burada paltarlarıdır, donlarıdır. Donlardır, bəli. Orada? Orada qış paltarlarıdır, şaketlərdir. Koftalardır. Kosmet da bəli. O yekə xonçada nədir? O yekə xonça yəqin ki ayaqqabı olar. Hə? Belə olar yəqin ki. İstəyirsiniz açın baxaq. Açaq baxaq da. Salat özüm almışam bunu da. Hə, bunları da özünüz almışsınız. Bu yeni il bayramında almışdım ki hava soyuqdu geyinsin evdə. O da yəqin ki geyinmirdi. Özünə gətirib. Bəli. Xonça çox görünsün. Ucarda bu vaxtlar 6-da toy başlayır. Havalar istinib, 6-da başlayırlar ki, üzü gecəyə qədər əylənsinlər, davam eləyəcək toy.
Sən kimsən? O da mənəm. Görüşərik. Mən mamamın əmisi oğlu idi. Mamamın bibisinin bibi oğludur da, mama deyirlər, bibisi oğlu. Subaysan? Subaydı, Neçə yaşın var? 17. Hələ var sənə. Hələ var. Cavanın valideynlərinə göz aydınlığı verirəm. Allah xoşbəxt eləsin. Könlüm intizarlı Boğçası bizim bu günlərin qonağımızdır. Həqiqətən əziyyət çəkiblər, gəliblər ki, toyumuzu biraz da gözəlləşdirsinlər, rəngarəng geçsinlər. Bir daha sizə rica edirəm, bir gurultulu alqışlarla onlara dərin təşəkkürümüzü, minnətdarımızı bildirək. Çox sağ olsunlar, çox var olsunlar, gələn ayaqları var olsun ki, həqiqətən bu qədər bu insanları belə sevindirirlər. Mənim dayım oğlunun toyudur, dayıma göz aydınlığı verirəm, onun xanımı, Südabə gəlin bacıma, qarşı tərəfi təbrik edirəm, xoşbəxt olsunlar, bəyimizə, gəlinimizə, səbəbkarı olan, hamı bugün o səbəbkarlar üçün yığışıb, bəyimizə, gəlinimizə xoşbəxtlik arzulayıram. Haradan gəlmişsiniz? Qaşqın bacımdır, mən qaşqın bacım. Haradan gəlmişsiniz? Biz Haşkətdən gəlmişik. Orada yaşayanlardansınız? Bəli, əlbəttə ki, Kosalar qaşqını, Xocalı qaşqını, bəli. Onda siz bunlarla qohum olmuşsunuz, canlılarla. Bu qoşub qaçın mən dədəmə. Yox. Dədəmə? Atana deyiriz. Qalaqlar qalıq. İkisi də. Yaman dilli qızınız var.